Sual verirəm. 700 manatla. Tədris mərkəzi mi çiymək olar? Avtovağzal mı çiymək olar? Bərdədə kariyer mi açmaq olar? Kürün qırağında firma mı çiymək olar? Bunu hansı eləmək olar? Hələ məsələn o maşınları demirəm. Ondan Bakıdakı villaları, evləri, restoranları, zapravkaları demirəm mən. Dövlət ölüb ki, dövlətən ölüb ki, Allaha şükür. Amma Hafiz Əzimzadə öz qanunları ilə işləyir. Öz qanunları ilə. Deyirəm, burada mənəm Bağdatdə kör xəlifə. Sən demə 700 manat maaşla evlər, villalar, firmalar, obyektlər tikdirib maşınlar almaq olarmış. Bəli, belə bir şərait Ağdam Mexaniki Suvarma İdarəsinin rəisi Hafiz Əzimzadə üçün yaradılıb. Əhalini susuz qoyub özünə şərait yaradan məmurdan şikayət var. İddialı çıxış edən Çəmənli kənd sakinləri rayonda baş verən qanunsuzluqlardan giley edirlər. Yəqin ki, lazımi qurumların, lazımlı adamları məsələdən xəbərdar oldular və ümid edirik ki, vətəndaşların su problemi tezliklə öz həllini tapacaq. Bu arada səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Ağdam rayonu Çəmənli kənd sakinliyi, Quliyem oğlu Məhəmmədov. Bax, görürsünüz bizim vəziyyəti. Ağdam Mexaniki Suvarma İdarəsinin bizim pay torpağımıza xidmət edən Artsan quyusuna açılıb nasos gedib Artsan quyusunun içinə bizə verdiyi nasos budur. Mənə əlavə xərc çəkdi, dedi ki, su düzələcək. Durpa al, kabel al. 270 manat verdim, durpa aldım. 210 manat verdim, kabel aldım. Həmən sudur. İstismar müddəti bu nasosun başa vurub. Bundan heç bir artım yoxdur. Heç bir, bundan da heç bir şey eləməlmaz. Bundan nə təsərrüfat suvarmaq olar, bundan ancaq əl yumaq olar. Səhər-səhər durub üzünü yuyasan. Ağdam Mexaniki Suvarma İdarəsinin rəisinə dəfələrlə dediyimə baxmayaraq, 21.08.2023-cü il tarixdə mən Ağdam Mexaniki Suvarma İdarəsinin idarə binasına getdim və orada Əzimzadə Hafizlə görüşdüm. Sözümü dedim ki, mənim yerimi niyə yandırırsan? Bunu demişdim, Hafiz Əzimzadə ağzından öt püskündür. Mən bilməzdim ki, Ağdamda əcdaha peyd olur. Əcdaha peyd olur. Hafiz Əzimzadə axşam maşını minir, Bərdəyə 40 kilometr gedir, dövlətin vəsaiti hesabına. Səhər tezdən 40 kilometri bir də gəlir. Bu, dövlətin vəsaiti ilə bu gedib gəlir. Amma mən su tapıram, sahəmi suaram. Mən dəfələrlə Melarusiya Süd Təsərrüfatı Agentliyinin, Açıq Səhmdar Cəmiyyətinə müraciət elədim. Buradan özümü tutub Zahar Mükəlləvə müraciət eləyirəm. Artçanın çıxarılması, yanmış artçanın, Ağdamda 700-dən yuxarı artçan var. Yanmış artçanın çıxarılması, sökülməsi, yəni sökülməsi üçün 20 manat gərək mən pul verəm, aqregat gələ sökə, 20 manat, 30 manat da verəm, qayıdıb yığa. Təzdən gedəm özüm mal materiyal alam. Dövlət ölüb ki, dövlətən ölüb ki, Allaha şükür ki, dövlətimiz bu İlham Əliyev hər bir yerə belə səfər eləyir. İlham Əliyev tapır bu ladı, tapır. Amma Hafiz Əzimzadə öz qanunları ilə işləyir. Öz qanunları ilə, deyirəm, burada mənəm Bağdatdə kör xəlifə. Siz mən nə desəm ondan oynamalısınız. Mən hüquq mühafizə orqanlarına da müraciət eləmişəm. Rayon icra hakimiyyətinə də müraciət elədim. Bu insanlar gözəl insanlardır. Vasif Süleymanov Ağdamın prokuroru çox gözəl insandır. Tədbirin görəcək. Mən əlavə materiallar verəcəm. Əlavə bilirəm. Traktorları gedib sahədə işləyir, icarəyə buraxıb. Tədris mərkəzi alıb. 700 manatla sual verirəm sizə. Jurnalistsiniz. Sual verirəm. 700 manatla. Tədris mərkəzi mi çiymək olar? Avtovağzal mı çiymək olar? Bərdədə kariyer mi açmaq olar? Kürün qırağında firma mı çiymək olar? Bunu hansı eləmək olar? Hələ məsələn o maşınları demirəm. Ondan Bakıdakı villaları, evləri, restoranları, zapravkaları demirəm mən. Bəs belə şey olar? Bizi niyə yandırır bu Hafiz Əzimzadə? Mən ölkə başçısı cənab İlham Əliyevlə, Mervan xanımla bizi yandıran Hafiz Əzimzadənin dayandırmasını və bizə kömək eləməsini xahiş edirəm. Xahiş edirəm bizə kömək eləyin. Bundan, bu suyla heç bir şey eləmək olmaz. Mən yenə deyirəm, Hafiz Əzimzadənin qapısına bir belə sualım. Mən bir daha ölkə başçısına minnətdaram və ondan köməyimi gözləyirəm. Əminəm ki, İlham Əliyev buna son qoyacaq.